gördüyünüz bütün bu hazırlık, yani çuğundur salatı, toyuqlu karili makaron və Starbucks'ın məşhur yerköklü keksini cəmsi 50 dəqiqə hazırladıq. Az əvvəl canlı açmışdım. Bütün bunları canlıda 50 dəqiqə içərisində hazır etdim. Əgər siz də həmin o videoma baxmaq istəyirsinizsə, yorumlarda linkini sabitləyəcəm canlının videosunu. Oradan baxa bilərsiniz. Yeməklərimizin dadına da baxa bilərik. Və bu çuğundur salatımızdır. Dadı çox gözəldir. Doğrudan da gözəldir. Ha? Yəni, bişirmişəm demirəm. İstənilən sınaya bilər. Bu karili toyuqlu makaron. Kari ədviyyatını istifadə etməyənlər çox böyük bir şey itiriblər də. Yəni, deyin biləsiniz. Bir köklü keksimiz. İnana bilərsiniz ki, bunların hamısı cəmi 50 dəqiqə hazır olub. Bu da həmçinin çox gözəl, çox dadlıdır.